Növbəti qonağımız isə septorinoplastikadan, burun əməliyyatlarından danışmaq üçün dəvət alıb. Təbii ki, septorinoplastikadan danışırıqsa, Lor Hospital ilk ağla gələn məkanlardan biridir və Lor Hospitalın Lor cərrahı Şəfa xanım Həsənovanı studiyamıza dəvət edək. Şəfa xanım, buyurun. Necəsiz? Xoş gəlmişsiniz. Çox xoşdu sizi yenidən studiyamızda görmək. Və bizim bugün görüntülərimiz də var. Və mən istərdim ilk öncə belə bir sual verim sizə. Çox vaxt deyirlər ki, mən əməliyyat etdirdim burnumu, amma nəfəsim düzəlmədi, plastik əməliyyatlardan nəfəs almam çətinləşdi, gedir başqa bir həkimə, deyilər sənə yəqin septa olunmayıb və s. Bu septorinoplastika dediyimizdə biz ümumiyyətlə nə başa düşürük? Septorinoplastika dedikdə, yəni bu zaman tək burnun estetik görünüşü deyil, həm də burun çəpərində olan əyrilikdə müdaxilə olunur, aradan götürülür. Yəni, xəstənin tək burnun görünüşü deyil, həm də nəfəs alması bərpa olunur. Sizcə bu plastik əməliyyatlara marağın artması nə ilə bağlıdır? Ümumiyyətlə, cərrahi əməliyyatlar 3 qrupa bölünür. Yəni, rekonstruktiv cərrahiyyə, mikro cərrahiyyə və estetik əməliyyatlar. Marağın artması isə, deməli, insanların maddi rifahının artması, xarici görüntüyə daha çox fikir verməsi, insanların yəni iş fəaliyyətində baxımlı insanlara daha çox üstünlük verməsi, bundan başqa, deməli, üz qüsurlarında qüsurları ilə bağlı komplekslərdən azad olma istəyidir. Aydındır. Şəfa xanım, və son günlərdə daha bir məsələ, belə deyək ki, mübahisə, artıq müzakirədə mübahisə mövzusuna çevrilib ki, bu əməliyyatları kim etməlidir? Lor cərrahmı, yoxsa plastik estetik cərrahmı? Əgər lor cərrah etməlidirsə, o zaman plastik estetik cərrahlar o zaman buruna ümumiyyətlə toxunmamalılarmı, burun əməliyyatı etməməlidirlərmi? Mən sizin fikrinizi almaq istəyirəm burada. Xeyr, belə deyil. Təbii ki, estetik, yəni rinoplastikanı lor cərrahlarda, estetik cərrahlarda edə bilər. Lakin bu zaman estetik cərrahlar sadəcə görüntünü bərpa eləyir. Əgər burunda burun çəpər əyriliyi varsa, burun balqulaqlarının hipertrofiyası varsa, yəni xəstə nəfəs almadan da əziyyət çəkirsə, bundan başqa sinusitlər varsa, yəni eyni zamanda bunlar da aradan götürülməlidir bu qüsurlar ki, xəstə rahat nəfəs alsın. Yəni, bunu da ancaq lor cərrahlar, burun daxili patologiyaları aradan götürə bilir. Ona görə lor cərrahlarının etməsi daha məqsədə uyğundur. Aydındır. Və yaş məhdudiyyəti və yaxud yaş həddi varmı? İki neçə yaşdan sonra etmək olmaz və yaxud neçə yaşda başlamaq lazımdır bu əməliyyatlarım? İnsan yetkinliyin yaşına çatdıqdan sonra, yəni bu əməliyyatlar icra oluna bilər, yəni inkişaf tam başa çatdıqdan sonra. Bu da, deməli, qızlarda 15-16 yaşdan sonra, oğlanlarda isə 17-18 yaşdan sonra, bu, yəni burnun tam skeleti formalaşdıqdan sonra rinoplastika əməliyyatını icra etmək mümkündür. Yuxarı yaş həddi isə yoxdur, yəni istənilən yaşda xəstənin əgər digər başqa bir somatik xəstəliyi yoxdursa, istənilən yaşda həkimə müraciət edib, yəni rinoplastika əməliyyatı etdirə bilər. Aydındır. Mövsüm fərqi necə varmı, doktor? Bəziləri deyir ki, yayda etdirmə, qanaxma riski daha çoxdur və s. kimi. Yəni, rinoplastika üçün, septorinoplastikadan danışırıq. Bugün septorinoplastikalar üçün necə varmı mövsüm fərqi? Yox, mövsüm fərqi yoxdur. Yəni, istənilən fəsildə, istənilən ilin, günün, istənilən vaxtında bu əməliyyatı icra etmək mümkündür. Belə deyək, tibbi vəsaitlərimiz mi az idi bunun qarşısını almaq üçün? Buna görə mi belə bir doğru bildiyimiz yanlışlar yaranıb, yoxsa? Əvvəl, düzdür, yayın isti aylarında, yəni tibbi avadanlıqlar bir o qədər olmadığı üçün, isti aylarda qanaxmalar bir qədər çox olurdu. Bu, onunla bağlıdır ki, yay aylarında əməliyyatlar etmək bir qədər. Dərman preparatları da, yəni ki, bugün bir qədər inkişaf etməmişdi. Düzdür, hə. Güman ki, buna bağlıdır. Ona görə. Aydındır. Və bu əməliyyatlar, demək ki, bizim verilişimizdə də çox müraciət edir xəstələr, həm də həkimlər müraciət edir bu əməliyyatı icra edən. Demək, rinoplastika əməliyyatını icra etmədən əvvəl və patient əməliyyata hazırlanarkən daha öncə, daha çox nələrə diqqət yetirmək lazımdır? Hansı məqamlara diqqət yetirmək lazımdır? Deməli, burun sifətin tam orta hissəsində yerləşdiyinə görə, burunda hər hansı bir dəyişiklik bu sifətin ifadəsini dəyişir. Buna görə ilk öncə pasiyentin istəyi nəzərə alınmalıdır. Bundan başqa həkimin ona verə biləcəkləri, yəni cərrahın, cərrahiyyənin imkanları daxilində bunlar üst-üstə düşməlidir.
ki, yəni xəstə tam məmnun qalsın. Aydındır. Bəs yəni əməliyyat üsulu olaraq, yəni bir çox əməliyyat üsulları var. Siz hansı üsula daha çox üstünlük verirsiniz bu əməliyyatı icra edərkən? Rinoplastika açıq və qapalı üsulla aparılır. Qapalı üsulda yəni xırda qüsurları aradan götürmək mümkündür. Amma bu zaman tam aydın şəkildə bütün qüsurları görmək olmur. Ona görə mən də yəni bir çox cərrahlarda açıq üsula üstünlük veririk. Çünki açıq üsulda aydın şəkildə, yəni sümük və qırdaqda olan bütün defektlər, xırda qüsurlar aydın görünür. Vizual olaraq görüş sahəsi olur. Açıq olur, ona görə yəni tam istədiyimiz nəticəni əldə eləmək olur açıq üsuluna. Yəni ona görə açıq üsula bəli, bəli. Aha, aydındır. Daha sonra bizim tamaşaçıların ən çox verdiyi suallardan biri də bu şeylə bağlı olur ki, buruna qoyulan tamponlar, göyərmələr və şişkinliklər olmasıdır ki, bilmirəm, bu sahədə yeniliklər varmı bunun qarşısını almaq üçün və yaxud daha tez aradan qalxmasını təmin etmək üçün? Bu düzdür, xəstələrin ən çox yəni qorxduğu amillərdən biridir, ən çox verdiyi suallardan. Bu əvvəllər metrələrcə tamponlar yığılırdı xəstənin burnuna. Bu da onlara çox əziyyət, ağrılı prosedurdur, əziyyət verirdi. İndi isə hal-hazırda bir neçə ildir tamponlardan istifadə olunmur. Əməliyyatdan sonra yəni qalınlığı 1 mm olan silikon borulardan istifadə olunur. Bu, yəni, əməliyyatdan dərhal sonra xəstə rahat nəfəs ala bilir, heç bir diskomfort hiss etmir. Aydındır. Əziz tamaşaçılarım, mən bir elanı nəzərinizə çatdırmaq istəyirəm. Bu həftənin sonuna qədər Lor Hospitalda operator doktor Şəfa xanım Həsənovanın müayinəsi ödənişsiz olacaq. Qeydiyyata yazılmaq üçün ekranda gördüyünüz nömrələrlə əlaqə saxlayın ki, qabaqçıdan qəbula yazıla bilərsiniz. Bir daha təkrar edin, bu həftənin sonuna kimi Şəfa xanımın qəbulu pulsuz olacaq. Buyurun, müraciət edin. Sizin də əgər bir probleminiz varsa, Şəfa xanım, hansı problemlərlə sizə müraciət edə bilərlər? Şəfa xanım, siz özünüz qeyd edin bu problemləri. Yəni, nəfəs alma çətinliyi ola bilər. Nəfəs alma çətinliyi ola bilər. Yəni, burun çəpər əyirliyi, burun balqulaqlarının hipertrofiyası, estetik görüntüdən narazılıq ola bilər. Bundan başqa, uşaqlarda əgər adenoid, yəni, o da burun tənəfüsün çətinliyinə səbəb olur. Franki tanzilitlər, bu kimi xəstəliklərinin, yəni buna bağlı şikayətlərinin valideynlər müraciət edə bilər. Yaş məhdudiyyəti varmı ki, yəni bu yaşda insanlar daha çox müraciət edə bilər və yaxud? Xeyr, xeyr, heç bir yaş məhdudiyyəti yoxdur. İstənilən insanlar müraciət edə bilər. O zaman bir daha nəzərinizə çatdırın. Bu həftənin sonuna kimi Lor Hospitalda operator doktor Şəfa xanım Həsənovanın müayinəsi ödənişsiz olacaq. Qeydiyyata yazılmaq üçün sadəcə ekranda gördüyünüz nömrələrə zəng edin, qabaqçıdan qəbula yazılın əziz tamaşaçılar. Və biz ekranda sizin işlərinizi səhv etmirəmsə görürük. Biz götürəkmi pultu, verin, mən çevirəm istəyirsiniz. Və buradadır. Burada həm septo, həm rinoplastika icra olub səhv etmirəmsə. Bəli, əməliyyatdan əvvəl sonraki şəkillərdir. Burada xəstədə burunda donqarlıq götürülür. Burun uzunluğu bir qədər qısaldılıb, xəstənin təbii ki, içəridə olan qüsurlar aradan götürülüb. Burunda, burun çəpərindən olan qığırdaq götürürük, ondan buruna şəkil verməkdə istifadə edirik. Aydındır. Şəfa xanım, siz burada xəstənin istəyini nəzərə alırsınızmı, yoxsa özünüz mü məsləhət görürsünüz ki, sizə bu burun daha çox yaraşar? İndi çünki bilirsiniz ki, tendensiya dəyişib də, biraz daha öncə daha çox belə yuxarı baxan rus burunu istəyirdiksə, bugün daha çox təbiiliyə doğru gedir bütün dünyada estetlər, elə bizim ölkədə də. Bizdə necədir? Sizə müraciət edənlər necədir? Düzdür. Xəstənin istəyi də nəzərə alınmalıdır, amma yəni reallığa uyğun. Bir də o, məsələn, dərinin qalınlığından da asılıdır burun forması sonraki. Bir də əgər ilkin əməliyyata gəlibsə, daha çox istədiyimiz nəticəni əldə etmək mümkündür. Təkrarı əməliyyatda bu bir qədər çətin olur. Aydındır. Elə olub mu ki, sizə xəstə gəlsin, əməliyyat istəyirəm, istəyirəm, yox, əməliyyat etmirəm, imtina etmirsiniz və yaxud varmı elə qrup xəstələr ki, onları məhəsiz tövsiyə etmirsiniz bu əməliyyatları? Yəni, burada psixoloji faktor da ola bilər, digər faktorlar da nəzərə alırsınız yəqin ki? Düzdür, xəstənin psixoloji durumu nəzərə alınmalıdır. Çünki əgər o qeyri-adi, yəni fantastik bir şey istəyirsə, həkim ona verə bilməyəcəksə, o sonra narazı qalacaq. Yəni xəstənin gözləntisi, gözlədiyi və həkimi verə biləcəyi mövzusunda anlaşmalıdır. Aha, burada məhz bir çox cərrahlar indi Photoshop-la öncə sonraki görüntünü göstərirlər. Sizə necədir bu? Hə, biz də xəstənin şəkillərini çəkirik Photoshop proqramından. Orada xəstənin istəklərinə uyğun, məsələn, donqarlıq götürülür, burun ucu bir qədər qaldırılır.
o sifətə yəni necə yaraşacaq əməliyyatdan sonra. Amma yəni bu yenə də kompüter proqramıdır. Realda ondan daha yaxşı daha nəticələr yaxşı. Əldə olunur. Və bir burunun yerinə oturması üçün tam belə son o Photoshopda göstərdiyimiz nəticəni əldə etməyimiz üçün neçə vaxt lazım olur? Yəni bəziləri deyir ki, bir ilə tam oturur burun. Eləsi deyir ki, mən 6 aya tam istədiyim görüntünü əldə elədim. Eləsi var deyir ki, mən il yarımda keçib hələ də tam oturmuyub. Yəni burada orqanizmin individual xüsusiyyətinə asılıdırmı, yoxsa texniki məsələlərə mi bağlıdır, əməliyyat texnikasına mı bağlıdır? Düz, əməliyyat texnikasına da bağlıdır. İndi ultrasonik əməliyyatlar icra edirik. Bu şişkinliyi göyərmə minimuma endirilib. Tamam, əməliyyatdan sonra xəstədə şişkinliyi göyərmə olmur. Bir də düzdür, orqanizmindən də asılıdır. Aydındır. Və əziz tamaşaçılar, bir daha nəzərinizə çatdırım ki, bu həftənin sonuna qədər Lul Hospitalda operator doktor Şəfa xanım Həsənovanın müayinəsi ödənişsiz olacaq. Qeydiyyata yazılmaq üçün ekranda gördüyünüz nömrələrlə əlaqə saxlaya bilərsiniz. Və qonağımız da eləməz Lul Hospitalın Lul cərrahı Şəfa xanım Həsənovaydı. Doktor, mən sizə təşəkkür edirəm. Siz yavaş-yavaş yola salın buradan. İnşallah yenidən görüşərik sizinlə. Sağ olun, minnətdaram. Əlimi də ruçka ilə yazdım. İslam elə bu qolum düşməsin. Bəs tamaşaçılar, bir daha nəzərə çatdırım. Qonağımız Lur Hospital, Lur Cərrahı, doktor Şəfa xanım Həsənova idi və bu həftənin sonuna kimi qeyd etdiyi xəstəliklərin, qeyd etdiyi mövzularda həkimin qəbuluna pulsuz, ödənişsiz düşə bilərsiniz. Və Lur Hospitaldan təbii ki, mövcud probleminizin həlli üçün hansı müayinələr zəruridir, mütləqdir, bu haqqda məlumat əldə edə bilərsiniz. Əlaqə nömrəmizi xatırladım, 012-404-3115 bizim əlaqə nömrəmizdir. Həkim işi isə bizim Həkim Alt Xət İşi Instagram səhifəmizin ünvanıdır. Orada öz suallarınızı qonaqlarımıza yazıb göndərə bilərsiniz.